Sağ ikən ölümünü və onun xərclərini düşünənlər. Axstafa sakini qəbir daşını hazırlatdırıb evində saxlayır. Axstafa sakini 12 ildə özünün qəbir daşını hazırlatdırıb evin bir küncündə saxlayır. Poylu kənd sakini olan 80 yaşlı Yaqub Dəmirov özü ilə yanaşı həyat yoldaşının da qəbir daşını qara mərmərdən hazırlatdırıb. Ailə başçısının bildirdiyinə görə bir nəfər iş yoldaşının onun yanında bu haqda danışmasından sonra bu qərara gəlib. İlk əvvəl daş seçimi ediblər. Daha sonra həyat yoldaşı ilə özünə qəbir daşı eyni zamanda sinə daşı da sifariş verib. Ölümünü gözaltına almış 80 yaşlı Yaqub Dəmirov əksər vaxtı daşda olan öz əksinə baxıb dərin xəyallara getdiyini deyir. Bu cür qabaqlayıcı tədbir görüb qəbir daşı düzəltməsini bir növdə övladlarına yük olaraq buraxmayan Yaqub kişi heç də peşman olmadığını deyir. Müsahibimiz hazırlatdığı daşları o qədər də az xərc çəkmədiyini deyir. Yaqub Dəmirov ötən il həyat yoldaşını itirib. Milliyyətçi rus olan Natalya Dəmirovanın məzardaşı kənd qəbirsanlığının ailəyə aid olan hissəsini bəzəyir. Hər kəsin son mənzilinin qəbirsanlıq olduğunu deyən Yaqub Dəmirov mütəmadi olaraq həyat yoldaşının məzarını ziyarət edib, onun daşını təmizləyir. Dəmirov Yaqub İsmayılov. Elə nəsə biri baxdı, sən təbii cavan oğlan söylədi işçi yoldaşım. Dedi, belə bizim kənddə belə bir iş görürlər. Dedim, ağırlı iş görür, elə mənim də beynim o vaxtı, mən deyirəm. Belə. Kim bilir, dünya nə olacaq? Əvvəlcədən işinizi görmüşsünüz. Zaman adam odur, bəri bax, dünyasını dəyişdi, getdi. Özüm üçün elədim, hazırdan əziyyət olmasın oğluma, qızıma. Qoy, elə göstünər, basarsın ağzına. Onu dağla nə qədər sürünürsən, nə qədər gedirsən, gəlirsən. 2400 daşa verdim, da, basalım. Verdiyimin qiyməti ikisinə 2400 manat o vaxtına pulunla vermişəm. Nə vaxt? Neçə il bundan əvvəl? 12 il. İndi bir dənəsi o daşı qoyduranda uşaqlar dedi ki, 3000 manatı biri. Bir dənəsi. Bir dənəsi.